Dəmir yollarının kənd ərazilərindən keçən hissələri bəzən uşaqlar tərəfindən əyləncə yeri kimi baxılır. Ancaq buradan yüksək sürətli qatarların hərəkət etdiyini anlasalar, həyatlarının necə təhlükə altında olduğunun fərqinə vararlar. Dəmir yolu reyslərin kənd ərazisindən keçən hissəsində uşaqlar oyun məqsədilə müəyyən əşyalar qoyurlar. Onlar bunu etməklə necə böyük təhlükəyə yol açmalarını anlamırlar. Az yaşlıların dəmir yolu reyslərinin üzərində oynamaları həm onların, həm də sərnişinlərin həyatını risk atır. Dəmir dümürün adicə reys üstünə qoyulmasıdır, qatarlara daş atması, dəmir atması. Bunlar valideynlər tərəfindən tədbir görülməlidir ki, bunlar olmamalıdır. Bu işdə valideynlərin və müəllimlərin üzərinə böyük məsuliyyət düşür. Onlar bu istiqamətdə az yaşlıların maarifləndirilməlidirlər. Dəmir yollarından istifadə qaydalarına əməl etmək öyrətməlidirlər. Bundan başqa, dəmir yolu xətlərinin keçdiyi yaşayış məntəqələrinin bir çoxunda təhlükəsizlik keçidləri yoxdur. Bu da bir sıra problemlərə yol açır. İşarələr qoyulur ki, sürətin alınması sağa, sola, sola baxaraq keçməsi tələb olunur tüm maşınlardan. Piyadalar üçün də şəxsən özü-özünə nəzarət eləməlidir, sağına, soluna baxaraq düz şəkildə yolu keçməlidir. Həmçinin dəmir yolu xətlərinin keçdiyi yaşayış məntəqələrinin ərazisində sakinlər öz heyvanlarını otarırlar. Bu da qəzaların baş verməsinə zəmin yaradır. Teplovozdur, vurur, gəlir qəflətən, indi çıxmır, çıxardan çatdıra bilmir, indi birdən olur, elə hadisələr baş verir. Amma elə bir məsuliyyət daşıyan yana heç kim yoxdur ona qarşı. Dəmir yolda məsuliyyət daşımır ona görə ki, dəmir yolun reysin üstündə malın nə işinə var. Təhlükəsizlik qaydalarına hər kəs əməl etməlidir. Bu qaydalara əməl etmədikdə həm özümüzün, həm də başqalarının həyatını təhlükə qarşısına qoya bilərik.